Azərbaycan televiziyasının səyahət proqramlarından olan Günellə səyahət verilişinin növbəti səfəri Qubanın İspik kəndində yerləşən çöl çobasına idi. 2015-ci ildə yaradılan və ətrafına bilim və yaradıcı insanları toplayaraq diqqəti doğaya, doğa ilə insan yaşam arasındakı birliyə, ekologiya, insan sağlamlığına, keçmişə bağlılığa, gələnəklərin, milli oyunların dirçədilməsinə, Azərbaycan dilinin durulmasına çəkən Çölçü Klubunun sorağı ilə Çölçü Obasına gələn ASTV əməkdaşları çölçülərin çöldə yaşam öyüdləri ilə tanış olub, onlarla birlikdə yadda qalan bir gün yaşayıblar. On ilə yaxındır paytaxtda yaşayıram. Demək olar ki, təbiətdən ayrı düşmüşük. Və insan təbiətdən ayrı düşəndə, yəni özünüz bilirsiniz ki, həm stres artır, həm daha çox gərgin olur, əsəbi olur. Yəni əslində şəhər həyatı da gözəldir, amma şəhər həyatının çətinlikləri daha çoxdur. Amma təbiətlə təmasda olanda daha sakit olursan, daha yəni hər şeyə pozitiv baxmağa başlayırsan və ilk biz maşınla daxil olanda bu meşəyə, meşənin ərazisinə, yəni o çətir formasındakı ağaclar bir-birinə pərçimlənmişdi. Yəni deyim ki, o hissi ifadə edə bilmirəm və oradan biz bu Çölçü obasına gəldik. Mən bu obanı tez-tez Facebookdan izləyirəm, Çölçü klubunun öz səhifəsindən izləyirəm, YouTube-dan izləyirəm. Bu cür təsvir eləmirdim. Çölçü klubunun içində olanda o enerjini daha çox hiss eləyirsə və bugün mən o enerjini hiss elədim. Yəni burada baxmayaraq ki, bir neçə saatdır keçiririk, mən öz hisslərimi yəni açıq deyim ki, ifadə edə bilmirəm. Çünki elə şeylər var ki, onları ifadə eləmək çətindir. Amma deyim ki, bura çox gözəldir, burada insan başqa bir aləmə düşür. Sanki indiklə keçmiş arasında bir körpü yaranır. O paralel dünya deyirlər. Səhər biz şəhərdə idi, indi paralel dünya vasitəsilə başqa bir dünyaya düşmüşük. Və mən deyim ki, bu dünya daha gözəldir. Çölçülərin şəfalı otlardan ocaqda qurulan sacda bişirdikləri və milli yeməklərimizdən olan göy qutabının, şişliyin dadına baxan qonaqlar Çölçü klubunun rəhbəri Elten Qədimbəylinin keçdiyi praktik bilgilərlə tanış olub, gəlnəksəl oyunlarımızın və idman növlərinin çölçülər tərəfindən necə dirçəldilməsini və yaşadılmasını, həvəslə oynanılmasını görüb, onlarla birlikdə bu oyunlarda iştirak ediblər. 3, 2, 1 Bizim verilişimiz var, Günellə səyahət və bu verilişi çox istədim ki, bir buraxılışı Çölçü klubunda olsun. Və verilişi, yəni bura gəlməmişdən əvvəl biraz araşdırdım, biraz bilgimi artırdım ki, ümumiyyətlə Çölçü klubunun fəlsəfəsi nədir, bu insanlara nəyi aşılıyır, bunun faydası nədir və hazırlıqlı idim. Amma bir var ki, beynində qurduğum bir şey, bir də var ki, real olan. Beynimdə qurduğumla real olan arasındakı fərqi deyə bilərəm, real olan daha gözəldir. Çölçülərin doğadan aldıqları enerjini, rahatlığı, ruh azadlığını duyan Çölçü obasının qonaqları çölçülər arasındakı birliyi, təbiətə qayğını, doğaya doğma yanaşmanı da hiss edə biliblər. Günün sonuna doğru isə tonqal çevrəsinə toplaşan çölçülər yanıltmaz savaşı keçirib müxtəlif musiqilər ifa ediblər. Azərbaycan televiziyasının Çölçü obasından Çölçü klubu haqqında hazırladığı verilişi tezliklə Günellə səyahət verilişindən izləmək mümkün olacaq. Daha bir maraqlı səyahətimizin sonuna gəlib çatdıq. Əgər yeni yerlər kəşf etmək istəyirsinizsə, mütləq İspikə və İspik meşəsinə gəlin.